İyunun 23-ü gündüz saatlarında Bakıda və Abşeron yarımadasında, eləcə də Naxçıvanın bəzi yerlərində yağış yağacağı gözlənilir. Güclü şimal-qərb küləyi əsəcək. Axşama doğru yağıntılar dayanacaq. Milli Hidrometeorologiya Xidmətindən kanalımıza verilən məlumata görə havanın temperaturu gecə 17-22 gündüz 25-29 dərəcə olacaq. Atmosfer təzyiqi 760 mm civə sütunu təşkil edəcək. Bəzi şimal və qərb rayonlarında, eləcə də Aran bölgəsində leysan xarakterli intensiv yağış yağacağı, dolu düşəcəyi, şimşək çağacağı ehtimalı var. Duman olacaq. Şərq küləyi ayrı-ayrı yerlərdə güclənəcək. Yağıntılar axşam saatlarında kəsiləcək. Havanın temperaturu gecə 15-20 gündüz 24-29 dərəcə olacaq. Ekologiya və Təbii Sərvətlər Nazirliyi güclü külək və yağış gözlənilən ərazilərdə vətəndaşları, xüsusən də sürücüləri son dərəcə ehtiyatlı olmağa çağırır.